Əziz izləyicilərimiz, hal-hazırda bu günləri 31 mart 2022-ci il Ağcabədir rayon mərkəzi xəstəxanasında sünnət aksiyamız davam edir. Kərimli Hüseyn Zamiroğlu, Kərimli İbrahim Zamiroğlu, Şəhid İntiqam Hacıyev İntiqam Eynullaoğlunun, Şəhid Hacıyev Qaraş Cəmil oğlunun adına bu uşaqlar sünnət olunur. Allah köməyiniz olsun bu aksiyaya qoşulduğunuz üçün. Yaxşı yol, yaxşı yol, uğurlar. Qoyun bir şəklinizdə çəkim inşallah sizin. Təşəkkürümüzü bildiririk. Sağ ol. Və axsaqqallar burada gözləyir. Hansı hissəri keçirirsiniz? Sevinç hissəri. Nəvəniz də? Bəli, qardaşımın nəvələri də. Allah canınızı sağ eləsin. Sağ ol. Allah şəhidlərimizə rəhmət eləsin. Böyük bir köməkdir, bir yaxşı aksiyadır bu. Həm də şəhidlərimizi yaşadırıq da. Bəli, şəhidlərimizi burada çadırır. Allah sizə kömək olsun ki, kiçik bu balaca uşaqlar belə sünnət elətdirsiniz, böyük köməkdir, böyük sağlamışsınız. Bu kişinin, qoy elə cəmaat bir daha tanısın ki, öz həyətin, hasarın geri çəkib, Şəhid Məkan Qəhrəmanovun abidəsinin tikilməsi üçün, bax bu kişi halal, xoş olsun, belə bir addım attı. Cənnət olsun, borcumuzdur. Sağ ol, Aqsaqqal. Bütün həyətinizi onlara verməyə borcluyum. Sağ ol, Aqsaqqal. Allah köməyiniz olsun. Sağ ol. Hə, buyur. Mən də deyil, qardaşın dediyi, mən sözləri qoşuram. Allah bütün cəmi şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Allah sizə də kömək olsun ki, bu aksiyanı yaratmışsınız. Bu cəmaat üçün böyük bir köməkdir. Çox sağ olun, minnətdar. Sağ ol, var ol. Allah Seyid Elman Əsədullayevin də canını sağ eləsin. Amin. Biz həmişə sizinlə etdiyib bu yola çıxdıq. Hal-hazırda elə bu dəqiqə əsgərlərə bayram sovqatlarını hələ ki davam etdiririk. Hamısını köməkdir. Allah köməyiniz olsun, sağ olun, var olun. Sağ olun. Əziz izləyicilərimiz, 31 mart 2022-ci il tarixdə sünnət aksiyamız davam edir. Hindak qəsəbəsindən Heydərov Babək, Yusufov Ələkbər, biri Əliyev Polad Nuralı oğlunun adına sünnət olunur, biri də Sadıqov Ağamir Ələkbər oğlunun adına sünnət olunur. Buyurun, çox sağ olun deyirsə, bu aksiya... Səbəbkərlərin canı sağ eləsin, şəhidlərimizə mərhəmət eləsin. Artıq yola salaq burada uşaqları getsinlər. Canı sağ eləsin. Sağ ol. Keç. Dövlətimizə dəyməsin, millətimizə dəyməsin. Amin inşallah. Şəhid Məkan Qəhrəmanovun atası Mübariz Qəhrəmanov yenə bu aksiyaya rəhbərlik eləyir. Buyurun. Şəhidlər burada. Rəhmət eləsin. Belə bir xalq sözü var deyir, insan məsəl deyim, insan var eldən, insan var obadan, insan var. Həqiqətən Allah şəhidlərimizə rəhmət eləsin. Bunlar həmi öz qanları ilə canları bahasına torpaqlarımızı azad elədilər və eyni momentdə bugün hətta şəhid olduqlarına baxmayaraq ölüləri də bizə yəni kömək olur. Bütün hər işdə Allah ruhları şad eləsin. Həqiqətən onları hər cürü allandırmaq olar. İmam övladı olar. Allah nətər deyim. İmam Hüseynin davamçısıdırlar bəli şəhidlər. Ruhlarını şad eləsin. Əlbəttə ki bu işləri də görmək, onları gələcək nəsilə göstərib yaşatmaq biz ataların borcudur. Məhz biz də bu yolda büyükü gündə aksiyamızı onun elətdiririk. Allah bütün xalqımızı, dövlətimizi, millətimizi qorusun. Allah bu işdə bizə nə qədər kömək eləyən qardaşlarımız, həkimlərimiz, insanlar var, Allah hamısına kömək olsun. Bizim də çalışdığımız budur ki, yəni gələcək nəsillərimiz həqiqətən görsünlər ki, bu şəhid balalarımız bunların yolunda öz canları, qanları, nətər deyim, verirdilər. Ailəni yenə bilərik ki, Allah hamısına rəhmət eləsin, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Uşaq əməliyyatdan çıxdı. Belə də qardaşımız bugün əməliyyatdan çıxıbdır.
Təbrik edirik. Təbrik edirik qardaş. Təbrik edirik. Allah'a şükür. Allah'a şükür. Bu gün hangi şehidimizin adına oldu? İntiqam, Hacıyev İntiqam. Demek ki Alcabədi rayonunun konu kəndindəndi. Hacıyev İntiqamın Eynullah oğlunun adına. Bəli, adına sünnet oldu. Allah yeter deyim, həm anasının atasının kömək olsun, həm də şəhid Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah şəhidlərimizə rəhmət eləsin, çox sağ olun. Sağ ol. Onlar bizim başımızı tanıdır. Sağ olun, var olun, təbrik edirik. Sağ olun. Təbrik edirik, təbrik edirik. Bu da Qaraş Hacıyevin adına alınan. Şəhidimiz Hacıyev. Bəli. Təbrik edirik. Sən nədən? Sən nədən? Sən nədən? Sən bildin hangi şəhidin adına sünnət olundu? Məkan, yox, yox, Qaraş Hacıyev. Hacıyev intiqamın adına. Qardaşın, hə, hə, hə. Hacıyev qardaşın. Ay, sağ ol, sağ ol, sağ ol. Hər şey yaxşıdır, nərat olmur sanki. Təbrik edirik. Təbrik edirik. Allah şükür. Çox sağ ol, Allah köməyin olsun. Sağ ol. Həzrətimiz, bizim həkimimiz çox sağ olsun. Könüllü olaraq neçə gündür sünnət aksiyasının şəhidlər adına əməliyyat edir. Həkim, çox sağ olun. Azər həkim, çox sağ ol, var ol. Həkimimiz biraz öncə Azər həkimi çəkiliş elətdik. Gəlsin, İlhamə xanım da gəlsin. Ona kimi siz adınızı familiyanız deyin. Ceyran, Ablayeva Ceyran. Tibb bacısı. Bəli. Zeynalova Könül, tibb bacısı. Tibb bacısı. Qasımova Tərlan, tibb bacısı. Zahidova Mehriban, təsərrüfat tibb bacısı. Şükürova Saadet, anesteziska. Zəhnəmasiyyə tibb bacısı və çox sağ olun, var olun. Şəhidlər adına olan sünnət aksiyasında siz könüllü olaraq burada iştirak edəsiniz. Hətta məndə olan məlumata görə, müharibə gedən vaxtı siz burada Allah bütün şəhidlərimizin rəhmət eləsin, onların canları sağ olsun. Onlar da vətən yoluna canını qoyur, biz də vətən yoluna. Vətənimizə xidmət eləmişik. Prezidentimiz də sağ olsun. Prezidentimiz də sağ olsun ki, təşəkkür edirəm. Bizim borcumuzdur. Bizim borcumuzdur. Təşəkkür edirəm. Mən də sizin kimi tibbiçilərdən qürur duyuram. Biz həmişə sizin ləyə kanalında da yayımlanacaq. İnşallah baxarsınız. Təşəkkürümüzü bildiririk. Bizim bir uşaq çıxdı. Əliyev Polad Nuralı oğlunun adına sünnət olunan uşaq əməliyyatdan çıxdı. İndi öbürsü də palatadadır, eləmi? Gəlir. Təbrik edirik, təbrik edirik. Sadıqov Ağamirin adına o sünnət olan uşaq da əməliyyatdan çıxdı. Gözünüz aydın, təşəkkür edirik sizlərə. Təbrik edirik. Sağ ol, sağ ol. Özünüzü təqdim edin. Mən Həsənova Aybənir, Apresonun xadiməsiyəm. Təşəkkür edirik, sünnət aksiyasında iştirak elədiniz sizlər. Sünnət aksiyasında iştirak eləmişəm, Allah xeyirlərim versin. Xeyrin bəyərin görsünə də Allah məlumsə də dəyməsin. Sağ ol, var ol, təşəkkürümüzü bildiririk. Çox sağ ol, məlumsə. Sağ ol, sağ ol. Siz təşkil elədiyiniz üçün sizə minnətdarıq. Təşəkkür edirəm, təşəkkür edirəm. Biz sizə minnətdarıq, biz sizə minnətdarıq. Əziz izləyicilərimiz, hal-hazırda Ağcabədi rayon mərkəzi xəstəxanasında 31 mart 2022-ci il sünnət aksiyamız davam edir və könüllü bu işdə iştirak edən həkimlərimiz. Vaqif həkim. Ağruf Vaqif. Çox sağ ol. Var olun, İrim. Azad həkim. Azad Hüseynov. Həkim Zəhra. Təşəkkürümüzü bildiririk. Sizlərlə biz qürur duyuruq. Çox sağ olun. Borcumuzdur vətənimizə, dövlətimizə, xalqımıza xidmət etmək bizim borcumuzdur. Həmişə o yoldan gitmişik, o yolda da olacaq. Onu da vurğulayım ki, əziz izləyicilərimiz, həm karantin dövründə, həm də müharibə, 44 günlük müharibə dövründə gecə-gündüz bunlar xəstəxanada çalışan həkimlərimiz olubdur. Sizlərə bir daha təşəkkür edirəm. Biz də sizə çox sağ ol deyirik. Təşkil elədiyiniz bu aksiyaya görə bir çox qazilərimizin övladları, şəhid ailələrinin övladları və bir çox imkansız şəxslərin bu övladlarının sünnət aksiyası olundu. Bizdə ücə büyükü günü kimi təxminən 100-dən çox uşaq sünnət olunubdur. İnşallah bu xeyirxah aksiyalarınız davam edir. Biz də əlimizdən gələn bütün köməklikləri göstərərik. Təşəkkürümüzü bildiririk. Çox sağ olun. İzləyicilərimiz, hal-hazırda sünnət aksiyamız davam edir. 31 mart 2022-ci il. Uşaqların da familiyalarını deyilən? Mamedov Tunar, Mamedov Əşər. Mamedov Tunar? Mamedov Əşər. Əl oğlu, eləmi? Bəli, sizin övladlarınızda? Bəli, bunlar Şəhid Nəsirov xan oğlanın və
Şəhid Abbasov Fəxrəddinin adına sünnət olunacaqlar. Təbrik edirik. İnşallah birazdan əməliyyata girəcəklər. Sizlərə təşəkkür edirik ki, bu aksiyaya qoşuldunuz. Çox sağ olun.